Yeni Şirvan kanalının yeni məzrasının çəkilişi işləri başa çatdı. Bu haradasa 4 kilometrə yaxın bir kanaldır. Hazırda Yuxarı Şirvan kanalında suvarma mövsümündən öncə görüləcək olan hazırlıq işləri yekunlaşmaq üzrədir. Yaxın gələcəkdə isə beton üzlülü Yeni Şirvan kanalının çəkilməsi də planlaşdırılır. Torpaq məcralı olan hazırki magistral kanal üzərində 129 ədəd hidrotexniki qurğu var. Kanalın torpaq məcralı olması axan suyun təqribən 20%-nin itkiyə getməsinə səbəb olurdu ki, bu da suvarmada böyük su itkisi hesab olunur. Belə olan halda həm torpağın keyfiyyəti aşağı düşür, həm də ərazidə olan torpaqlar şorlaşır. Qrund sularının səviyyəsi isə artır. Bütün qeyd olunanların qarşısının alınması üçün Yuxarı Şirvan kanalının bir hissəsində beton üzlüyə alınma işləri gedir. Hal-hazırda vəziyyət deyərdim ki, qənaət bəxşdir. Keçən ilə müqayisədə 1 milyard 240 milyon artıq su yığılıb ambara. İndi sizin təsəvviriniz yaranmaq üçün belə deyim ki, Şirvan kanal bir ildə Mingəçevir su hövzəsindən 1 milyard 350 milyon kubometr su götürür. Və bu ötən illərin təcrübəsinə əsaslanaraq demək olar ki, artıq biz az sulu 10 illikdən çox sulu 10 illiyə qədəm qoymaqdayıq. Çünki Mingəçevir su anbarının iç rejiminə istismarda olduğu müddətdə belə bir nəzər salsaq görərik ki, bir az sulu 10 illik növbəti çox sulu 10 illiyə özünün məsələn, yerini əvəzləyir. Bu da görünməkdədir. Yəni demək istəyirəm ki, bizim fermerlər heç bir narazılıq keçirtməsinlər, öz əkinlərində məşğul olsunlar. Yəni su təminatında heç bir çətinlik gözlənilmir. Yuxarı Şirvan kanalında suyun sərfini ölçmək üçün kanal üzərində müasir qurğular quraşdırılıb. Bu qurğular vasitəsilə onlayn qaydada suyun səviyyəsi və kanaldan keçən sərf mərkəzləşmiş qaydada Mərkəzi Məlumat Bankına ötürülür. Tətbiq edilən bu yenilik isə suların idarə olunmasına kömək edən əsas faktordur. Yuxarı Şirvan kanalı özünün boyunca 6 dənə əsas bizim çaylarla kəsişir ki, bu çaylar da daimi kənd təsərrüfatı məqsədi ilə rayonlar bu çaylardan su götürür. Amma yayda elə vaxtlar olur ki, bu çaylar quruyurlar. Biz məcburən, məsəl üçün, Şirvan kanaldan ora su verməli oluruq. Ona görə də Şirvan kanal daimi maksimal sərfdə işləyir yay dövrü. Yəni, belə bu hallar da var ki, təşkil kanalın özü ilə bağlı məsələlər deyil. Elə də o çaydakı su təminatını biz ödəməliyik. Qeyd edək ki, Yuxarı Şirvan kanalı vasitəsilə Yevlax, Ağdaş, Göyçay, Ucar, Kürdəmir, Ağsu, Zərdab, İsmayıllı, Hacıqabul və Şamaxı rayonlarının torpaq sahələrinin suvarılması təmin edilir.